Salam əziz dostlar. Bu gün biz sizlerle 8-ci sinif dərsinin Hesabi kvadrat kökün xassələri tətbiqi, vuruğun kök işarəsi altından çıxarılması, vuruğun kök işarəsi altına salınması mövzusunu işləyəcək. Dərs izahını çalışmalar keçdikcə izah verəcəm. Ona görə gəl yubamadan çalışmalara işləyək. Çalışma nömrə 1. Vuruğu kök işarəsi altından çıxarın. A bəndi kökdə 12 Kök töyünəkin vurğunun altına çıxarmaq üçün ilk öncə onun sadə bölənlərini ayırırıq. 12-nin sadə bölənlərini ayırırıq. Və 12-ni ifadə edirəm bu sadə bölənlərlə. 2 vurulsun 2 vurulsun 3. Bərabərdir 2-nin kvadratı vurulsun 3. Kök sürəci altında mən bu ifadəni 12 nömrəsinə yazacağam. rahat olsun deyə, daha aydın başa düşəsiz deyə mən bunu vuruqlara ayırmış kimi yazıram. 2-nin kvadratı vuruq 3. Ən faydalıdır. Yəni belə yaza bilərəm, belə yaza bilərəm. Bu ifadədən əmin görürəm ki, 2 ilə kök gedir və burada bir 2 alınır. Yəni çıxartdım. Lakin kök üçü çıxara bilmirəm. Bu irrasional olaraq qalır. Deməli kök altı 3 kimi qalır. Deməli kök altı 12 bərabərdir 2 kök altı 3-ə. Ey bəndə kök altı 80 kök 80 = kök 80-də səsləni yaza bilərəm 2*40 kimi 40-ı aça bilərəm 2*2*20 kimi bura 40 verir 20-ni təzədən aça bilərəm çünki 20-nin özü də mürəkkəb ədəddir 2*10 kimi baxıram ki, bəli, yenə də bizdə mürəkkəb ədəd qaldı. Yəni 10 qalıb, onu da aça bilərəm. 2*5 kimi İndi isə bunu tam üst qvətə gətirirəm. 2 üstü 4 vurulsun 5. Yenə yəni də bu şəkildə, yəni ayrı-ayrı yazıram. Kök altda 2 üstü 4 vurulsun kök altda 5. Bunu bir dəfə elə yazmaq olar, ancaq ayrı-ayrı yazıram ki, daha sizin üçün aydın olsun. 2 üstü 4-dən çıxacaq 2-nin üstü 4 vurulsun kökdə 5, yəni 2 üstü 4 bizə verəcək 16. Kök 81-in altı isə bizə verəcək 4. 4 rahat çıxdı. Kök 5 isə bizə irrasional olaraq qalır, çünki 5-in kvadratı yoxdur ki, kvadratlar aparsın və 5 qalsın. Deməli, 4√5-in tək hətə 5 = 4√5. C və D bəndinin həlli yolu A və B bəndində olduğu üçün, yəni eyni olduğu üçün mən bir də onu yazmayacağam, misah eləməyəcəm, lakin işlədikdən sonra cavabınızı yoxlamaq istəsəniz, məndə burada həlli var. Onda keçək Y bəndinə. 1/2√24 1/2-ni saxlayıram. Çünki bizə çıxarmaq lazımdır, lazım deyil. √24-ü də parçalayıram. 8 x 3 kimi parçaladım. Ancaq görürəm ki, ən yaxşısı parçalama. Kvadrat ədəd almaq üçün 4 x 6 kimi parçalasın daha yaxşı olar. Çünki 4 özü kvadrat ədəddir. 4-dən çıxır, çıxır 2. 1/2 oldu kimi yəsasacan. 4-dən çıxır 2. √6 isə irrasional olaraq qalacaq. Deməli √6 şəklində qalır. 1 2 2-də 1-lə ki, ixtisar gedir 2-yə və cavabımız olacaq kök altında 6. F bəndi -3 kök altında 12. Mənfi saxlayıram, 3-ü saxlayıram. Kök altında 12-ni bayaq açmışdıq, yenə açıram 2 kvadrat vurulsun 3 şəklində. Yəni -3 vurulsun 2 vurulsun kökdə 3. Kən İkin qadratdan kən çıxdı. Və nəzərə alın ki, bu mənfi kökün deyil də üçün yəni, mənfi də yenə ədəd mənfidir. Yəni -6√3. Mənfi Çalışma 1 bu qədər. Çalışma 2. Vurululu kök işarəsi altından çıxar. Getdik. A bəndi √50 ^ x³ * y². Bunu bayaqki misal kimi həll edək. Əlini açıram 25 * 2 kimi ki, 25-də kvadrat var. Yəni ondan 5 çıxacağam x kubunda kvadrat kimi açıram. Yəni x kvadrat vur x şəklində. Bilirik ki, qüvvətləri topacağı təçələnəcək. y kvadrat özü kvadrat olduğuna görə bu şəkildə saxlayacam. İndi isə qərin çıxarıq. 25 kökdən 5 kimi çıxır. 2 kökdə qalacaq çünki bu irrasionaldır. Bunu yadda saxlayaq. x kvadrat kökdən x kimi çıxdı. x qalacaq çünki təkdir qüvvəti. y kvadrat da cütdü, yəni kvadratdır. Kvadrat aparacaq y çıxacaq. Və kök kvadratın də saxlamışdı ki, 2 qalib və 1 də bu x qalib. Lakin biz bilməliyik ki, biz bilirik ki, 5 artıq 1 müsbət tam ədəddir. X y də bilirik ki, tam ədəddir. Lakin biz onun mənfi və ya müsbət olduğunu bilmirik. Bizə bir qayda məlumdur ki, kök altdan heç vaxt mənfi çıxmaz. Deməli, x y müsbət mütləq müsbət çıxmalıdır. Lakin biz bunu əminləşdirmək üçün modulla saxlayırıq. Çünki x məsələn olsa -3 Burda -3 qalı bilməz. Moduldan çıxacaq x kimi. Yəni müsbət 3 kimi. Y-də həmçinin. Lakin biz məsələnin şərtində görürük ki, bizə şərt kimi vermişdik ki, y 0-dan böyükdür. Deməli mən y-nin müsbət olduğuna əminəm. Ancaq x-in yenə də müsbət-mənfi olduğuna əmin deyiləm. Lakin bir şərt var. Əgər modulda mən x kimi saxlamışamsa, deməli mən əminə, əminəm ki, x müsbətdir. Çünki 2 müsbətdir, x müsbətdir. Müsbət olmalıdır ki, hasillərim müsbət olsun və kökdə müsbət kimi qalsın. Deməli, yazacam. X-in müsbət olduğunu burada əmirləşdirirəm. 5x y kök altında 2x. B bəndində kök altında 18 vuruqlusun x kvadrat vuruqlusun y üstü 4. Yenə də 18 ədəddir, müsbət ədəddir. Açıram 9 vuruq 2 kimi ki, 9-da kvadrat var. 3-ün kvadratıdır. X kvadrat y üstü 4. Yenə də 9-dan kvadratı alıram, kökü alıram, qalır 3. 2 irrasional olaraq kökdə qalacaq, onu yada saxlayırıq. X kvadratdan çıxacaq x, y üstü 4-dən çıxacaq y kvadratı. Modulda nə irrasional da nə qalacaq, 2. Lakin yenə də bilirik ki, artıq gəlin baxaq. Deməli, 3 müsbətli bilirik. Y kvadrat həmişə müsbət olacaq. Çünki bilirik ki, istənilən ədədin kvadratı müsbətdir. Bir dənə 0-ın kvadratı 0-dır. Digər hallarda istənilən ədədin kvadratı müsbətdir. Deməli bu ancaq müsbət olacaq. Amma x bizə modul açacaq. Çünki x-ın işarəsi bizə məlum deyil. Lakin şərtimizdə verilib ki, x 0-dan kiçikdir. Aha, deməli biz öyrəndik ki, x mənfi ədəddir. X mənfidirsə, deməli tutsaq ki, x-ı qərin bir nəzər olaraq -7 kimi götürək. Düzdürmü? Əgər biz bura modulda -7 yazsaq, cavab nə olacaq? 7 kimi çıxacaq. 3 vur 7 kimi 7 - 7 deyil. x - 7-dir. Yəni burada yazım x - 7-dir. Lakin 7 - 7 deyil. 7 x-ın mənfi olan qiymətdir. -x-dır. Yəni x yenə -7 yazılmalıdı. -(-7). Yəni 7 olacaq. Deməli x mənfi istə çıxacaq. -3x y kvadrat kök altda 2. Hey bəndə kök alt 12 vurulsun x üstü 5 vurulsun 2-nin kvadratı. Bu misalı daha aydın başa düşmək üçün mən istədim ki, x və, və y-i qiymətləndirəm. X-ı 5 ilə qiymətləndirdim. Y də mənfi şərtin verlinə görə -2 verdim. Hesablayaq. 12, x-ın yerinə əsəcəğan 5, 5 istid 5. y-nin yerinə -2. -2-nin kvadratı. Bərabərdir. 12-ni kök olaraq 4 vuruq 3 kimi parçaladım. 5 istid 5-i 5^4 * 5^2-2^2-i-i-i olduq kimi saxladım. Bərabərdir. 4-dən 2 çıxacaq kök olaraq. 3 qalacaq. 5^4-dən 5-in kvadratı çıxacaq. -2-nin kvadratından -2-ni çıxarırıq. Burada qalır 3*5. Belə hesablasaq görərik ki 2*5-in kvadratı 25-dir və -2 Kökə atılmır. Bilirik ki, kökdən çox mənfi çıxa bilməz. Yəni mən bunu -2 kimi çıxara bilmərəm. Bunu modula çıxartmalıyam. Yəni modul da mənfi 2. Burda modul da mənfi 2-ni də 2 çıxacaq. 2 vurulsun 25 vurulsun 2 vurulsun kökə atdı 15. Burdakı 2 biz əslində y-2-dir. Biz y-nin əksini almışıq. Ona görə biz həmişə modulla çıxaranda belə yazırıq. gərəpmodulda ikdik. Yəni -2-nin əksi olduğuna görə mənfi şərt verməqdir. -2-ni çıxacaq. Yəni -2x²y kök altda 3x. Bu bizim misalın cavabıdır. Mən burada ədəd qoymaqla nümunə kimi göstərdim ki, necə həll etmişik. Növbəti çalışma 3. Vuruğu kök işarəsi altına salın. Nömrə 3, A bəndi. 2√3 Bu zaman Eğer kvadratdan çıxarıb yazmışamsa, demeli kök kvadrata vurmalıyam. Yani ikini buradan çıxarıb, ikinin kvadratı vurusu bir şekilde yazacağım. Bu da bize verecek 12'ni. B Ve bende. Mənfi 4 kökü 3. Mənfi buradaki demiştim ki kökü 3'e de e ait değil, 4'e aitti. Mənfi 4 ədədinə. E Kökü atarkəçirdiyim zaman mənfi çal qalacaq çöldə. Çünki mən -4-ü içəri keçirə bilmərəm. Kökdə mənfi çıxmaz. 4-ün kvadratı vurulsun 3. Eləcə -√48. C bəndidir. 3√2. Eyni qaydada həll edəcəyik. Kökü at 8. D y F bəndlərində xüsusi bir heç bir hədd görmədiyim üçün bunu mən sadəcə yazdım. Sizsə özünüz yazıb yoxlaya bilərsiniz. Nömrə 4. Vuruğu kök işarəsi altına salın. A bəndi. Se < 3 və c 0-dan böyükdür. C-yə də bir ədəd kimi baxsam nə olacaq? Kökə salıram C kvadrat √3. Ədəd kimi nominalıraq C 0-dan böyüdüsə məsələn qoyuram 4. 4√3 nəçə olacaq? C-nin özü, yəni 4-ün kvadratı vurulsun 3. Yəni C olaraq gedir. Yəni 3C kvadrat kök altında. B bəndinə baxaq. B bəndi bizə verib C kök altında 3, lakin bu dəfə C 0-dan küçüktür. Ədəd verək. C 0-dan küçük verək -4-ü. Yazıram -4 kökdə 3. Dədim ki, mənfi içəri daxil olmur. Deməli mənfi qalır içəridə. Nə qalır kökdə? 4 kök. 4'ün kvadratı vurulsun 3. Yani mənfi 16 vurulsun 3. Mənfi 48. Bir nuansa fikir verir. 4'ü mən içeride həm yaza bilirəm C e, kvadratı kimi. Həm də bilirik ki, 4'ü mən içer, içeride yazarım. bilirəm mənfi, mənfi 4'ün kvadratı vurulsun 3. Bu yani eyni cevabı verir. Mənfi 4'ün kvadratı deyici 16, 4'ün kvadratı deyici 16. Ona göre mən buna böyle yazabilirim ki, mənfi 4'ün kvadratı. və ya -4-ün kvadrat üç yazaq. Olduğu kimi. Deməli yazacağam c 2s aldığım halda c-nin mənfisi. Yəni qəcaqçı öldə daxil olduğumu saldı yazacağıq ki, c kvadrat vurulsun 3. Yəni mənfi kök altda 3 c kvadrat. C bəndi x vurulsun kök altda 2 bölünsün x. Mən burada x-in 0-dan böy olduğunu tapdım. Lik necə tapdım? Axtarışda verilmişdi. Biz bilirik ki Kökdən heç vaxt mənfi çıxmaz. Deməli, ikidə müsbətdir. X də müsbət olmalıdır ki, 2-ni, yəni müsbətli, müsbətə müsbətə böldiyimiz halda cavab müsbət çıxsın və şərtimizlə qaydanımız ödənilsin. Deməli, x 0-dan böyükdür. Və rahat şəkildə yazırıq kök altda. x keçir kvadratla x kvadrat, √2/x. X-in kvadratla burdakı x-ların biri getdi, qaldı kök altda 2x. Dəyəndim də bəndini seç. Bir başqacır verib. Deməli x vursun tək halda -2 böl x. Gəl bu şərti vermi, bunu mən tapdım. Necə tapdım? Görürəm ki, -2 mənfi burada mənfidir. Deməli, x də mənfi olmalıdır ki, -2-ni mənfi mənfiə böldüyümüz halda cavabımız müsbət çıxsın. X-i mənfi şəkəti ilə mənfinin birini saxlayıram çölə çünki x-in özü mənfidir, mənfi içəri keçə bilməz və qalan hərbişə şey qaydasında. X-i kvadratla keçirirəm. X-lar gedir, qalır mənfi + qatda -2x. Bugünkü dərsimiz bu qədər. Videomu like etməyi, abunə olmağı və zəngi vurmağı unutmayaq. Gələn görüşlərdə.